Ah, Mənim kişim dəniz qırağında deyildi ki. bilmirəm. Mənim xalqın kişiləri ilə nə işim var? Делать нечего. Of, içəridə iş görmək olmur ki. Deyirəm nənən səni oğlan doğsaydı. İndi yəqin borçalı aşığı idin dədəmin gor haqqı. Aşıq nədir az? İndiki zamanada görsəz bir rəhbər işçilərə lazımdır. Hanı o? Əzaladan ha. Bir də evə az pul gətirən kişilərin arvadlarına. Onu düz deyirsən. Elə bizim kəndin o bir kolxoz sədri vardı, Maif Qasım. Bağranda, kolda sofkalar da səksənirdi. Hamı bilirdi ki, Maif Qasımın qəstumunun yaxası qərib siyifdi, uca medal istəyir. Bizim isə əməyimizə qiymət verən yoxdur. Neynirlər ey bizi? Maif Qasımın sağ əli olsun mənim başıma. Külümü qoyum sənin o təpə. Maif Qasım hökumət damlayıb, ey, yatır. Nə tez-tez paltar yuyursan, ha söylüm. Demə Seda, demə. 2 aydan bir paltar yumaqdan mənim də dırnaqlarımın qraskıyısı gedib, ey. Dəli köpəyin qızı. Sara, Nədir? deyirəm bu Seda böyründə kişi solu ola başı, görən niyə doğmur? Nə bilim az. Savrimenli adamdır. Bunların öz aləmi var. Savrimenlik nə də az. Dədəmin goru haqqı bizim kətdə arvadı ildə doğmayan kişiyə millət bitər baxır ey. Sən öl hazır vahmın baş haqqı o adam utandığından çay içə qısqanmır. Rasim qardaş Sedanı heç paltar yumağa da qoymur. Gör necə kişilər var. Bağlataz. Kişi külümü qoyum onun kişi təpəsinə dinmez. Красавицы! Yenə kimin qeybətini qırırsınız orada? Neyinirsiniz burada? Красавиц. Nə də az? Nə? Buy. Buy. Ağzı o uşaq poxun niyə yaxıbsan sıfatına? Daş təpa düşsün elə. Yaxşı qızsan. Dırnaq vur başıma. Dırnaq vur. Ay köpəyin qız. Seda. Ha Seda. Gecələr İrasim öyə çoxmu yorğun gəlir? Нет, а что? Bacı, bu gecələr səndən oturub, şeirdənmi deyim, Beyləğan vəziyyətdənmi deyim, söhbət eləmirmi? Eləyir, a что? Bə niyə doğmursan, ah sən? Ay, doğ da, na? Söyle, у тебя что здесь, что здесь. Одно и то же. Əcəb mehribandılar. Mənə nə var az? Üçün bir qarına doğmuşam gözlüyün qabağında. Ay, indi uspora dursam dədəmin gor haqqı 4-ün birdən doğaram. Bax, ma ora burasını göstərməyinə bax.